xalq artisti Fidan Hacıyeva Bir Bahar Axşamı adlı konsert öncəsi media mənsubları ilə görüşüb. Tədbirdə səbəbkarın özü, aparıcı Salih Bağırov və jurnalistlər iştirak edib. Tədbiri giriş sözlü açan Salih Bağırov konsert haqqında ətraflı məlumat verib. O qeyd edib ki, aprelin 19-unda Heydər Əliyev sarayında sevənlərinin qarşısına çıxacaq. Konsert iki hissədən ibarət olacaq. Fidan Hacıyeva konsertdə ifa edəcəyi mahnıları xarici ölkələrdə də səsləndirəcək. Bu dəfəki konsertdə opera musiqisinə üstünlük verməyəcəyini deyən xalq artisti deyib ki, mahnı və roman janrında bəstələr səsləndirəcək. Konsertdə yeni-yeni addım atan muğam ifaçısı Ələsgərə də səhnə veriləcək. Qeyd edək ki, mətbuat konferansı jurnalistlərin sualları ilə davam edib. Ceyran Əsgərqızı, Samir Paşayev, Səs TV.